Qaradağ rayonu Lökbatan qəsəbəsində çox mərtəbəli yaşayış binasında yanğın baş verib. Fövqəladə Hallar Nazirliyinin məlumatına görə yanğın barədə Nazirliyin 112 qaynar xəttinə məlumat daxil olandan cəmi 5 dəqiqə sonra Dövlət Yanğından Mühafizə Xidməti və Xüsusi Riskli Xilasetmə Xidmətinin müvafiq qüvvələri hadisə yerinə çatıb. Yanğın 16 mərtəbəli yaşayış binasının şaxtasından keçən elektrik kabellərində baş verib. Hadisə nəticəsində binanın ümumilikdə 7-ci mərtəbəsindən 15-ci mərtəbəsinə dək şaxtada keçən elektrik kabelləri yanıb. Mənzillər və kabellərin qalan hissəsi yanğından mühafizə olunub. Ümumilikdə 80 sakin təxliyə edilib. Yanğın binanın şaxtasında baş verib kabellərdə və baş verdiyi də zaman mənzillərə yayılıb, düşdü. Ona görə də insanların təxliyəsi mütləq olub və insanlar da təxliyə olunub, xəsarət alan yoxdur.